Kanal 13'te sizin verdiğiniz müsahibeden sonra elde ettiğiniz malumata göre size müeyyen tezikler olur. Aynı zamanda da sosyal şebekede de bu hal yaşanır. Bu barada ne diyebilirsiniz? Yo, ne diyebilirsiniz deyende ki, yani bizim bildiğimiz kimi cemiyetimizde dindar insanlar çoxdur, dindar təbəqələr çoxdur. Yani inanslı insanlar var ve inanslı insanların hissiyatı ile oynamaq, onların demediği sözü onların dediği kimi təqdim eləmək və yaxud da onların bir fikrini öz başa düşdükləri tərzdə tərif edərək yaymaq, yazmaq təbiidir ki, bu normal qarşılanmır. Yəni bu aqressivlikmi deyək və yaxud buna biz qərəzlikmi deyək, bu qərəzlikdən irəli gəlir. Xüsusilə siz də bilirsiniz ki, yəni sizin kanala verdiyim açıqlamadan sonra təbiidir ki, xüsusilə ateistlər tərəfindən, əgər onları ateist demək mümkündürsə, onlar tərəfindən ciddi təzyiqlərə məruz qaldıq. Və sosial şəbəkələrdə, Facebookda və s. digər yerlərdə biz Quran ayəsi, hədis və yaxud dinə aid bir paylaşım edəndə oradan həmin o mövzuları götürərək onun screenshot deyək də buna ingilis dilində, Azərbaycanda yəni onun şəklini çəkib, onu yayırlar və ələ salmaq istəyirlər öz ağlarına görə, yəni öz belə deyək, öz baxışlarına əsasən. Və təzyiqlər olunur, yəni bilirsiniz, hər bir fikirə hörmətlə yanaşmaq lazımdır. Və əgər hansısa bir xüsusilə jurnalistlərə mən demək istəyirəm, jurnalistlərdən çox narazıyam. Və xüsusilə bir qrup var, ateist qrup jurnalistlər var. Bunlar xüsusilə başlığı elə seçirlər ki, qəsdən. Yəni, həmin orada mən o fikri bildirməmişəm. Ancaq onların istədiyi, öz başa düşdükləri fikri mənim adımdan ictimailəşdirirlər. Yəni, bununla da həm dindarları, həm inanslı insanları belə deyək, qızıqlandırırlar. Həmçinin də ki, bunlar bununla din alimlərinə qarşı öz hörmətsizliklərini ortaya qoyurlar. Bəs bu barədə hüquq mühafizə orqanlarına müraciət etmək fikriniz var, yoxsa sadəcə üstündə keçirsiniz? Yox, hüquq mühafizə orqanlarına müraciət etməyə ehtiyac yoxdur. Yalnız bir ki, hüquq mühafizə orqanları hər birimizə nəzarət edir. Yəni, hamımız nəzarətdəyik. O mənada ki, kimsə nəsə qeyri-adi, yəni sosial şəbəkədən kənar nəsə hərəkət olsa, təbiidir ki, bunun da öz qanun çərçivələri var, öz yönü həll olunacaq. Ancaq hüquq mühafizə orqanlarına heç bir şikayətim yoxdur hələ ki. Şükür Allah, ölkəmizdə əmin-amanlıq var. Hüquq mühafizə orqanları hər zaman bizi qoruyurlar. Mən buradan onlara təşəkkür edirəm. Bəs sizə olan təzyiqlərdə ümumiyyətlə sizin inboxa gələn mesajın hədə və ya belə bir şeylər varmı? Yəni kimsə bəzən olur ki, ilahiyyatçılar hətta ölümlə hədələyənlər də olub əvvəllər. Düz Azərbaycanda mən belə halı praktikada görməmişəm, amma başqa ölkələrdə olur məsələn İranda. Ölümlə hədələmək və yaxud da təsir altına almaq radikal dindarlardan çıxır belə bir şey. Təbiidir ki, ateistlərdən belə bir şey mən heç vaxt görməmişəm. Bu normal bir şeydir. Çünki onlar daha çox kitablar oxuyurlar və cəmiyyətə öz baxışları ilə baxırlar. Ancaq təzyiq eləmək, təhdid eləmək belə şey ancaq radikal dindarlardan çıxıb ki, dəfələrlə belə hallarla qarşılaşmışam. Bununla bağlı da indi ölkəmizdə ciddi nəzarət var, tədbirlər görülür. Təbiidir ki, ölkəmizdə də radikal dindarlar var və onlar özlərini xüsusilə sosial şəbəkələrdə sosial baza yaratmaq istəyirlər. Onlara hizbilər də deyirlər, bəzi qruplar var ki, hizbi qruplar var. İndi bunlar haqqında geniş danışaq, biraz vaxt apararıq. Yəni, amma ateistlərdən heç vaxtı təzyiq, lakin ateistlər çox, belə deyim, çox aqressiv olurlar. Ateistlər bəziləri də radikal olurlar. Təkcə radikal dindarlar yox, eyni zamanda radikal ateistlər də var. Dinə sanki qorxunç bir şey kimi baxırlar, dini anlamaq istəmirlər, inanc sisteminə də olan mahiyyətini bilmirlər. Allaha inanmaq, kainata inanmaq, bizi yaradan Allaha inanmaq, mahiyyətini dərk eləmirlər. Amma yəni onlardan da var radikalları, aqressivləri. Təbii ki, ancaq elə beləsi ilə qarşılaşmamışam ki, nəsə mənə təzyiq eləsinlər, nəsə bir söz yazsınlar. Sağ olun, sizə də təşəkkür edirəm, minnətdarım.